yarı qiymətidir. Hamısı yarı qiymətə. Videonun sonuna kimi diqqət edin. Baxın, 1400 manatdan 700 manata düşüb. Tən yarı qiymətinə. 1400 manatdan 700 manata düşüb. Samsung Faltoria maşını. Tən yarı qiymətinə. 50% endirimlə 1800 manatdan 900 manata düşüb. Tən yarı qiymətinə Samsung, bəli, Samsung Faltoria maşını. Və yaxud da baxın, Samsung Faltoria maşını 1819 manatdan 900 manata düşüb tən yarı qiymətinə. İlk öncə onu deyim ki, hamısını göstərəcəm sizə. Bura Əhmədli yerləşən Bravo hipermarketi. Mağazanın Koroğlu və Əhmədli filialında hər ikisində də. Toys, mən Əhmədli dedimsə, üzr istəyirəm. Koroğlu yerləşən Bravo hipermarketi. Mağazanın həm Koroğlu, həm Əhmədli filialında böyük endirim kampaniyası start verib. Qabaqdakı izdihamı görürsünüz. Bütün məşə texnikaları nə görürsünüzsə burada bu axıra qədər palturyan başdan tutmuş saç kəsənə qədər, saç kəsəndən ət çəkənə kimi hamısı 15 iyula qədər, yəni bildiyiniz qırğın endirimlə verir də, qırğın 50% hətta 50%-dən yuxarı. Elə şey var ki, məsəl üçün 70-75%, 80% kimi endirimə çıxdı. Burada nələr görürəm, bax göstərəcəm. Və bu kimi endirimləri qaçırmaq üçün şolar həmişə deyirəm mən, videonu izlərkən bəyənib kanala abunə olmaq unutmayın. Çünki yeni bir şey paylaşacağam. 2 gün qabaqcam paylaşım eləmişdim. Yalnız adı mən deyirəm, olacaq, olacaq, heç kəs izləmirdi. Bax, 50% endirimlə. 1600 manatdan 800 manata düşüb. 800 manata, nədir bu? Samsung qabiyan maşını, cəmi 800 manata. 1200 manatdan 600 manata düşüb. Nə qədər deyir? 50% endirim, tən yarı qiymətinə. Baraxıb gəldik bura, gəldik bura. 1400 manatdan neçə manata düşüb? 700 manata. Neçə faiz edir? 50%, tən yarı qiymətinə. Videonu bəyənin uşaqlar, videonu bəyənin, qoy, hər kəs görsün. Nədir bu? 1200 manatdan 600 manata düşübdür. Tən yarı qiymətə. Bax, modelə də baxa bilərsiniz. Uzaqdan göstərim. Aparın, haradaysa siz qiymətlərinə baxın. Yoxlatdırın, başqa mağazalarda qiymətə baxın və burada qiymətinə baxın. Cəmi 600 manata düşüb. Hansı ki, 1200 manat üzərində qiymət yazılıbdır. Və yaxud da bu da. 1200 manatdan 600 manata düşübdür. Görürsünüz qiyməti. 600 manata, yarı qiymətinə. Buyur. 1200 manatdan 600 manata düşüb. Tən yarı qiymətə. Qardaş, yoxdur belə qiymət. Vallahi yoxdur. 1600 manatdan 800 manata düşüb. Nədir bu? Paltar, yuyan maşın. Qiymətə baxın, 1600-800 manata düşüb, bu neçədir? 1800 manatlıqdır bu da, LG-dir bu. 1800 manatdan 900 manata düşüb, tən yarı qiymətinə. Və bir də xatırladıram, bura Koroğlu yerləşən Bravo hipermarketi. Mağazanın Əhmədli filialındadır, Koroğlu filialındadır bu kampaniya var, hər iki filialındadır. Yoxsa bütün məşə texnikaları, nə görürsünüz də, ət çəkən, şirə çəkən, sox çəkən, kafe çəkən, saç qırxan, fin. Hamısı ayın 15-nə kimi, yəni şok endirimdir, belə deyək də, kampaniya satılır. Niyə? Səbəb olur, nədir? Səbəb odur ki, burada məişət əşyaları bölməsi bağlanır. Mən keçən dəfə paylaşım eləmişdim, yalnız da demişdim, bax uşaqlar, abunə də olun, burada şok endirim olacaq. Sağ olsun, kimlər ki, abunə olub, gəlib endirimdən faydalanır, kimlər ki, olmayıblar, yalandır deyənlər, yenə də abunə olmasın, reybi yoxdur. Nəsə, bura bağlanır, bravo bağlanmır. Sadəcə bura məişət əşyası bölməsi bağlanır və burada olan bütün məişət əşyaları hamısı zərərinə, ziyanına verilir. Ki, buranın Baku Elektronik səhifə olacaq, necə 20 yanvardakı bravo kimi. Və gördünüz bütün bu görsünüz paltoryan maşınları, tostoryan maşınları, şey çəkəndir, ayaq masaj eləmək üçün, ayaq yumaq üçün haqq hesablardır, bir şey ki, fenlər 10 manatdır, telefonlar dəyər dəyilməz nədir, neçə vaxt biz bakda paylaşımları eləmişdik, deyirdim mən sizə. Sonra burada nələr görür, bax, ət çəkənlər soruşdur, ət çəkənlər hamısı endirimli qiymətlərdir, bir şey ki, bax, 140 manatlıq burada mikserlər var, düşüb cəmi 60 manata, baxa da biləriz, hər yerdə 140 manat, 160 manatdır. Bir yaxud burada böyük izdiham vardı. Bildiyiniz yəni böyük izdiham da səhər tezdən. Hələ axşama doğrudur, biraz indi boşalıb. Ona görə indi çəkiş edirəm. Saat da ki 19:40-dır. Araba ilə daşıyır cəmat. Nə görürsünüz? Bax burada görürsünüz bütün hər şeyi. Hamısı var. Cəmat 3-4 dənə fen birdən alıb. Saç kökəsini birdən alıb. Fenlər də hamısı indirmə verir. Tosterdə indi bax. Araba ilə müştərilər alıb. Araba ilə alıb qoyurlar bura. Gəl ikinci arabanı da olurmu? Bu da araba ilə alıb. Burada da var. Yəni, yoxdur belə kampaniya, bax, araba ilə alıb qoyub. Bunlar hansı müştərilərindir artıq. Seçib qoyublar qırağa, bunlar hansı müştərilərindir seçib qoyublar qırağa. Nə görürsünüz burada hər şey? Endirimli qiymətlərdədir və bir daha xatırladırım. Ayın 15 iyula qədər də özə kamerada oydu. Bu nə qəşəkdir? İşləyir bu. Haa, işləyirəm əli başlı. Valla, superdir. Hamısı, bax, nə görürsünüz burada? Hamısı, bax, boşalıb, bütün bloka boşalıb. Yenə deyirəm uşaqlar, videonu izlərkən bəyənməyi, kanala abunə olmağı unutmayın. Bax, deyirsiniz ki, sonra o gün biri yazıb, kommentariyalarda oxuyuram ki, yalandır, hə, demək yalandır. Sonra kommentariyada hansısa axmaq yazıb yalandır, misal üçün. O adamın sözünün yanına 100 nəfər adam gəlmir. Sən o adamı, mən sənə canlı video göstərimə, bax, insanlar burada daşıb aparıb, söküb-töküblər buralar, deyirsiniz ki, yalandır. O adamın kommentariyasına inanırsan, mənim sənə canlı göstərdiyim video inanmırsan. Hə, belənçi insanlar da var. Ana qədər belə göstərim, bax, görürsünüz bütün məşhur əşyaları, hətta burada bu nədir? Granit ütü 30-un 105-ə.
46 manat 25 qəpikdən düşüb 19 manatdır. Bu nə ütüstü ilə görəsən? Ütün masası, hə? Ütün masası, toist. Eskizmiş, olaraq bağışlayın. Saraylı ütün masası 42-nin 125-ə, 40% indirimdə 98 manat. Neçə qəpikdir bu? 98-99, 100 manat deyək də buna. Ya 99 manatdan düşüb 59 manata. Hansı ki, yenə deyirəm, bura Koroğlu yerləşən Bravo hipermarketi. Bütün məişət əşyaları, bax oradan tərəzidən tutmuş, ev təmizləyən bu süpürgə var, elektron, ona qədər. Tosturanlara qədər, radiatorlar hamısı dəyər-dəyərməzdən verilir. Hansı ki, neçə olub bunun qiyməti? 140-160 manatdan düşüb 70 manata, bax. Üçdə qədər 140-150 manat alacaqsınız. Hal-hazır 70 manatdır. Cəmat indirən daşıyır. Nə görürsünüz hamısı? Bir yaxşı burada ki, hamı kaş çəkə biləydim. Bax, müştərilərin alıb qoyub. Bir dənə bundan alıb, bir dənə bundan alıb. Panasonic telefon alıbdır. Telefonları cəmat çox apar. Telefon neçə üçün kümə çatmadı. Telefonları qiymətini göstərə bilmədim. Onu apardılar, yox, yoxdur. Valla, apardılar. Bunu çox aldılar, bu neçədir görəsən? Bunun qiymətini göstərə bilsəydim, soruşuram uşaqları, görəm neçədir o. Və bir daha xatırladıram, başlar. Koroğlu'da yerləşən Bravo hipermarketdir bura. Gördünüz hər şey, bu nə alıb, qardaş nə alıb görəsən? LG, o nədir bilən yaxından, baxım ona. Bu nədir belə? Qaz piltəsi. Hə, xeyir olsun. Qaz piltəsi. Qaz piltəsidir, endirimdədir. Görürsünüz, cəmat daşıyırdı, qədər. Cəmat daşıyırdı, cəmat videoları izləyib, gələn izləyicilərdir. Sağ olsunlar, var olsunlar. Səhifəmizə abunə olan izləyicilərdir. Kanalımıza videonu izləyərkən abunə olan izləyicilərdir. Cəmat iki araba alır, iki araba. O xanımlar bir yaxı arabanı doldurub qoyurlar bir qıraq, ayın ikinci arabanı doldururlar. Bu nədir? Desin, ayaq yumaqsın, səbədən səqər. Adələr. Yenə deyirəm, bütün məişət əşyaları, ancaq məişət əşyalarına söhbət. Ərzaqlarda zaten endirimlər var. İndi söhbət burada məişət əşyalarına gedir. Məişət əşyaları nə görürsünüz burada? Düz axıra qədər. Bütün hər şey endirimi qiymətlə verir. Hamısı, bütün kofe çəkəndir. Bu nədir bu? Fendi, ütüdü, bu cür şeylər var. Qızdırıcılar, qışda qeyib 50-60 manat alacaqsınız. Səhv etmirəmsə 10 manatdır. Səhv etməlisə, imamı yandıram varam, amma 10 manat olmalıdır. Çünki Əhmətlərəki paylaşmışdım səhvəmdə var, keçib baxarsınız, orada səhv etməlisə 10 manat paylaşmışdım o mən. Sonra nə var burada? Televizorları soruşurlar çoxlu məndən. Bax, televizorları bax, göstərim. Televizorları göstərim sizə. Bax, bunlar alınıbdır. Bunlar müştərilərini seçib qoyublar qırağa, pulunu ödəyiblər, aparacaqlarını, taksiyə aparacaq bu heç. Bax, bunlar hamısı satışda olanlardır. Gəlin aparın, qardaşlar, xalalar, analar, bacılar, dostlar, səhifəmizin hörmətli izləyiciləri, inanmayanlar, yalandır deyənlər. Baxın, hamısı məhdud saydadır. Durun, gəlin, ayın 15-nə kimidir kampaniya. Bu videonu izləyən kimi gəlin. Bütün nə istəyirsiniz, LG televizorları, smart ekran, sadə ekran, nə bilim, internetli, internetsiz, nə görürsünüz, hamısı, qardaş. 800 neçə manatdan düşüb 400 neçə manat olanları var, 400 manatdan 200 manat düşənləri var. Valla, cəmat daşıyır, alın olsalar. Və bir daha xatırladıram, bura Koroğlu yerləşən Bravo hipermarketdir. Mağazanın hər iki filialı var, bu müştərini görürsünüz, skoşdib ayırıb. Bu nədirsə alıbdır, kondisioner alıb desin, hə, o da nədirsə onun hesabıdır. Bunu da alıbdır, səs gücləndirici. Qızdırıcı alıbdır və iki dənə fen götürüb. Üç saç ütüləyən bir dənə fen. Və bu müştərini görsünüz, ayırıb qoyub qırağa ki, mənim malımdır. Gətirib, axıda gizlədib, skoşdib özdə, kruqa boyamsın. Müştərilərin mallardır. Durun, gəlin. Yenə deyirəm, videonu görən kimi gedin. Ayın 15-nə kimidir bu kampaniya? Ayın 16-sı, 17-si mən yazmayın. Nə qarşı gəldim, boş qayıtdım, yoxdur. Vaxtında izləyin. Videonu izlərkən yenə deyirəm uşaqlar, həmişə deyirəm mən bu sözü. Bunu biz reyting xətrinə eləmirik. Sizin üçün edirik ki, biz paylaşım eləyəndə sizin telefonunuza bildiriş gələcək. Bəlkə mən paylaşacağım, bir mad olacaq paltoryan başına. Ona görə də kanala abunə olmağı unutmayın. Həmişə mən deyirəm bu sözü. Bax, bunlar hamısı, bax, burada nə görürsünüz? Yarı qiyməti. Səhər burada doluydu, hamısı apardılar anda olsunlar. Bax, yenə göstərəcəm. Hansı ki 50% endirimdə paltoryan başına 1800 manatdan 900 manata düşübdü. 50% endirimdə hansı ki 1600 manatdan 800 manata düşübdü. Hansı ki paltoryan başını Electrolüks, bəli, Electrolüksdür. 1200 manatdan 600 manata düşübdü. Bu da Electrolüks paltoryan başını 1200 manatdan 600 manata düşübdü. Electrolüks bu da 1200-dən 600-ə düşübdü. Samsung paltoryan başına 1400-dən 700-ə düşübdü yarı qiymətinə. Burada nə var? Bu Samsung qabiyan başında bu. 1200 manatdan 600 manata düşübdü yarı qiymətinə. 600 manatdan 800 manata düşübdü yarı qiymətinə. Yarı qiymətinə, qardaş, yarı qiymətinə deyirəm, yəni mən sizə.
5%, 10%, bəzi mağazalar kimi 800 manatlıq, 795 manatı qoymurlar. Qardaş, yarı qiymətə deyirəm mən sizə, yarı qiymət. Bunlar var müştərilərin, diqqəti burada gizlədiblər. Nəsə, nədir, bir dənə bunu çıxardım. Samsung paltoryan başlığını, 1400 manat, bax. Baxa da bilərsiniz, bazarda qiymətinə də baxa bilərsiniz. 1400 manatın 700 manatı açıb. İndi birinin bəzilə başlayacaq, üstünə göynə qədər pul qoyublar ki, üstünə pul qoymurlar, qardaş, bunlara vaxt verilibdir ki, filan vaxta qədər bu məşid əşyalar bölməsini boşaltmalısan. Bura Baku Electronics gəlir, bura işləməyəcək, burada məşid əşyalar olmayacaq. Bravo da. Ona qədər nə var? Boşaldırlar. 50% indirimlə 1400 manatın 700 manatı açıb Samsung paltoryan maşını. Bu da Samsung paltoryan maşını, yəni 1800 manatdan düşüb 900 manata. Köroğlu yaraşan Bravo hipermarketdir. Əhməd Rəki filialda da, istədi Köroğlu filialda da. Hər iki filialda da bu kampaniya var. Bu da Samsung-dur. 1819 manatdan 51% hatta. 9 manata düşübdü. Çünki, bax, yenə gedirəm. Bunu məqsəd xarab-marab olan şeylər deyil. Sadəcə müqavilə bağlayıblar. Baku Elektronikslərdir. Mən Loro ilə danışam sizinlə. Ki, filan tarixə qədər burada nə var boşaldırsan, buran verirsən bizə. Bu bölmədə olacaq Baku Electronics və Bravo-nun nəzdində olan bu məşhur əşyalar hamısı bu gün sabah dəyər dəyməzdə ayın 15-nə kimi heç neçə veriləcək. Gəlin yığın aparın qardaş. Bax millətə baxın qabaqda. Hələ səhər bura qırğın idi. Bura səhər onun paradqan içində idi. Cəmaət inamına bura şumon eləyib. Şumona, bildiyiniz şumon. Ona görə də bax səhər tezlərindən gəlin. Görən kimi ayın 15-nə kimi də bu kampaniya. Gəlin kranç deyinlər. 40-50 manat aldığınız kranç deyinlər 4 manatdan başlayan qiymətlərlə 4 manatı var. 100 manatlı kranşteyn var, düşüb 40 manata, 40 manatlılar 20 manata, 8 manatlı kranşteyn 4 manata düşüb, hər qiymətə var, qaş gəlin alın da. Və bir daha xatırladıram, bura Köroğlu yerləşən Bravo hipermarketdir. Mağazanın Əhmədli filialında da radiozavodda olan böyük hipermarket var, dünən oradan paylaşım eləmişəm, səhifəmizdə var o video. Baxmırsınız videolara, sonra deyirsiniz ki, mən xəbərim olmadı. Mağazanın hər iki filialında bu kampaniya keçərli duruşalar, hər iki filialında bütün məşhur əşyalar görürsünüz. Nə görsünüz, hamısını zərərinə verilir, hamısı ziyanına verilir. Hər iki filialda da bu kampaniya mövcuddur. Ha, bax, Samsung, Panasonic, Media, hamısı yəni tanınmış markalardır bu. Bax, bu LG özüdür, LG. Gəlin yığına parın, nə qədər. Soruşalar, çoxdur rendirim, həddindən artıq çoxdur rendirim. Videoda izlərkən bəyənməyi, kanala abunə olmağı unutmayın. Mən bu sözü həmişə deyirəm, uşaqlar, həmişə deyirəm. Valla bunu reyting qatına demirik. Bax, belə şeylərə qədirik ki, bax, qaçırtdınız. İndi kimlər ki, abunə olmamışdı səhifəmizə, kimlər ki, videonun üzərində bəyənməmişdi, həmin onlara bildiriş gedməyib və videonu görəməyib vaxtında. İndi deyəcəklər ki, ayda, bizim yaxa bəhəmiz olmadı. Vaxtında, uşaqlar, vaxtında həmişə biz deyirik. Suda uşaqlar, özünüzdə mühayət olun, sağ olun, var olun, Allah sizi qorusun. İnanmayanlar yenə baxıb inanmayacaq, onsuz da aydın məsələdir. İnananlar da ki, kanalımıza abunə olsun, videoları bəyənsin, bax, hamı daşıyır. Hər kəs daşıyır, bütün məşid əşyaları. Məşid əşyalarından söhbət gedir, ət çəkəndən düz, orada paltoryan qabiyana qədər. Hamısı 50%, 50%-dən də aşağı endirimdədir. 50%-dən yuxarı, yəni ki, 60 olan var, 65 olan var, 70 olan var. 50%-dən yuxarı. Nə görsünüz, hər şey. Bu görə endirimdədir. Ayın 15-nə qədər bu kampaniya. Ayın 15-nə qədər bu kampaniya videonu izləyəndə və yenə deyirəm. Çünki qarşıdan yeni bir mağaza üçün bir şey paylaşacağam. 2 gün qabaqcadan. Bax, sonra deməyin ki, xəbərim olmadı. Bilərdim kaş.